Magistraturaya qəbulla bağlı ixtisaslaşma seçimində Dövlət İmtahan Mərkəzinin imtahan üzrə minimal keçid balları yayımlanıb. Lakin mövcud 4 ixtisas qrupu arasında ən yüksək minimal keçid balı humanitar və sosial ixtisaslar qrupu üçün müəyyən edilib. Maraqlıdır ki, imtahan verilən fənlər isə texniki fənlərdir. Bu halda ən yüksək keçid balının humanitar ixtisaslar qrupu üçün müəyyən edilməsi nə dərəcədə doğrudur? Təhsil eksperti Elçin Əfəndi Yeni Çağa açıqlamasında bu sualımızı cavablandırıb. Magistratura qəbul imtahanları dediyiniz kimi 3 fən üzrə aparılır. İngilis dili, informatika və məntiq üzrə. Və bu bütün humanitar və texniki sahələrin hər birinə aid edir. İmtahandan sonra və yaxud da ixtisaslaşma dönəmində bakalavrlar baxmalıdırlar ötənilin keçid balları. Ötənilin keçid balları isə müvafiq olaraq həmin il alim məşqlərinin magistratura pilləsində qəbul olunmuş şəxslərin qəbul zamanı həmin ixtisasla formalaşan keçid balları nəzərdə tutulur. Yəni məsələn deyək ki, kimsə humanitar sahə üzrə sosial istiqamətində qəbul olubsa, o sonuncu şəxsin balı, ötənilik 150 balla sistemlə bir 100 bal, 120 bal olubsa, kimsə texniki sahəyə qəbul olubsa, 150 balla sistemlə 90 balla və ya 80 balla, bu ona əsas vermir ki, humanitar sahənin keçid balı yüksəkdir, digərinkisi aşağıdır. Burada əsas məqam həmin ixtisasa müraciət edənlərin sayı çoxluğundan və yüksək bal toplayıb müraciət edənlərin sayı çoxluğundan asılıdır. Düşünmürəm ki, burada Dövlət İmtahan Mərkəzi hər hansı bir məhdudiyyətlər təyin etsin və yaxud da hər hansı bir qruplara qarşı belə deyə, haqsızlığa yol vermiş olsun. Xeyr, bu əslində belə deyil. Bu sadəcə imtahanda iştirak edənlərin bir daha deyirəm sayı çoxluğundan və yüksək bal toplayanların sayı çoxluğundan asılı olan bir prosesdir.